Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Mən sizə Zabrat Məhəmmədi yolunda, radardan sağ əldə, sot yarım torpaq sahəsində, 8 daş kürsüdə gördüyünüz bu iki otaq, bir zal studiya olan evi sizə təqdim eləyəcəm. Evi indi göstərəcək. Evimizin sənədi kupçadır, qiyməti 55 min manatdır. Marşrut yoluna yaxın ərazidədir. Həyəti görürsünüz, tam etlə üzlənib, padvalın girəcəyi var. Ev cüt daşdan tikilib. Fundamenti 40-ın 40-a fundamenti var. Pəncərə başları betondur. Aksesuarları yığ, yaşa. Çox yaxşı yerdədir və çox gözəl tikilidir. Hörmətli izləyicilər. İndi biz evin daxilini göstəririk. Baxın, burada girəcəkdə bir otağımız var. Girəcəkdə bir otağımız var. Pəncərələr öz həyətinə baxır. Aboylar, yaxşı keyfiyyətli aboylardan istifadə olunub. Bu zal studiyadır. Zal studiyadır. Tam təmirli evdir. Aksesuarları yığ, yaşa. Qiymət 55 min manatdır. Razılaşmaq mümkündür. Ev görürsünüz də keyfiyyətli işlər görülür. Evin yerləşmə yeri də çox yaxşıdır. Bu da bir otağımızdır. Bu da bir otağımızdır. Burada da sanitar qovşağıdır. Sanitar qovşağıdır. Keyfiyyətli kafelərdən istifadə olunub. Evin istilik sistemi kombi çəkilib. Pəncərələrimiz hamısı şəbəkə pəncərədir. 185, 173, 217 nömrəli marşruta 100-200 metrə məsafədə yerləşir. Əhatə hamısı yaşayışlıdır. Dəmir yol stansiyasına yaxındır. Dəmir yol stansiyası yaxın ərazidədir. Qeyd elədiyim kimi qiymət 55 min manatdır. Allah hər kəsə gözəl ev eşiyi qismət eləsin. Xudmanı evdir. Qazı, suyu, işığı hamısı var. Maraqlananlar buyurub zəng eləyə bilər. 055 ilə 557 57 15, 055 ilə 501 57 15 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Allah hər kəsə gözəl ev eşiyi qismət eləsin. Çox sağ olun, hörmətli izləyicilər.